Gözde. Allah da Ben sen sana vururlar, kurtul. ben vururlar. Gelmişim şu yanda. Qabaqdadırlar, qabaqdakı təpədə, daş olan yerdə. Hissedim. Hey bro, kanala abunə olmağı və bildirişləri aktiv etməyi unutma. Yaxşı, mən xoddamım. Viktor xoddanmaq istəmir. Salam dostlar, Trigin Deceptum kanalına xoş gəlmisiniz və görün nə oynayırıq. Ross oynayırıq. Mənim solumda oturan Rufus. Salam əleyküm. Mənim sağımda oturan Viktor. Salam hörmətli dostlar. Salam hörmətli Viktor kimi və qarşımda oturan və sizin görmədiyiniz və səsini eşitmədiyiniz Walking Dead. Yəni Magnus. Deməli, uşaqlar, sizə göstərim. M hərfini vurun, görürsünüz? F-i vurmayın heç biriniz, qətiyyən. F-i vurun. J vurdun elə s***. Düşün, F-i vurun. F-i vurun, düşün. Deməli, hamınız gelsiniz Rufusun yanına. Xəritədə 2 görsədir onu da, görsə yəqin ki. Piramidaya tərək gedir, ən çox insan olan yerə. Demək olar. Ay, Allahına qurban olun, vopşum da biz batdıq. Deməli, mahiyyət nədir uşaqlar burada? Mahiyyət evə düşüb, evdən silah yığıb bir-birini qırmaqdır. Görək birinci kim tez ölür? Fikir verin ki, bizim bu dostlarımız heç biri Ross oynamayıb. Yəni, bunlar ilk dəfə də oynayır. Və bunlar, mən deməmiş, üjə düşdülər, üjə batırdılar oyunumuzu. Aha. Oğlum, mən başqa yerə düşdüm. Ay bülə, ay bülə, ay bülə, ay bülə, mən batırdım işi, mən batırdım başlayan kimi. Asıl oturacaq, uy, b***ə, sən at ver, bilsəm, hərə, indən sonra hərə özünü at ver, çatdı. Bayaq ki qız, uy, bülə, pis yerə gəldik, sən öl, qoyan qoyan olur. Arxaya gedin, mən gedin. Gedə burdan. Surprise, motherfucker. Mən getdim ki. Mən getdim, qaç qaç. Nə var bu? Oy bu. Niyə Rufus qaldı, ona bax. Ay belə. Bizi qutaran lazımdır, yoxdur, ölmüşük. Burada Oscar'ın niyə söhbət edirsən? Ama ölmemiştim bir tane. Öldür beni. Öldür beni. Kurtar beni. Eziyetime son koy. Kurtar beni. Don't give up. Sen oynamışsın hala. Sen sana kömeğlerin lazım. Öyle bir şey var. Ha. Kill me please. Kill me. Öldür beni. Eziyetime son vereyim. Eziyet çekin. Hele cöldeki ne var. Cöldeki. Walking Dead'e bak o vabşey lap eziyet çekir. Avrapa şurasının üzvü Walking Dead. Rufus'a bak, ay Allah, bir tane kıza bak, ey kamalı. Gel, bende daha rahat yer var. Gel bak şey. Babak döşler var ha. Zaten de kompliment ediyor Rufus, diğer babak döşler var. Sağ ol Tete, sağ ol. Vəziyyəti izah edeyim uşaqlar, deməli mən qulağımdadır Tete. Yəni bu uşaqlar... Uşaqlar eşitmir daha yani danışığını. O ki de otele gir. Otelde yaxşı qarşılamırlar. Neçə adam qaldı? Niko! Çılkışdırdı. Papuqaya. Tete, ucuz papuqay var, istəmirsən? Partının arkadaşlara gözünüzün ve yalsını ister misiniz tanımay? Gözde. Allah da cesim. Ben vururlar, ben vururlar. Gelmişim şu yanda. Qabaqdadırlar, qabaqdakı təpədə daş olan yerdə. Hissedim. Tete yok, zonada değilsen. Get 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 zonada değilsen. Zonada değilsen. Bilirim, bilirim, bilirim. Yandırma, bilirim. Öldün. Can. Tete can. Pondu. Getti canım. Canın gedir.
Öldün sen. Ses dondu. Ses dondu. İnternet çek. Zaman içe düşür. Öldün Yüce, ikinci. Mezelem. Ümit edilen başında çırpsın. Baş lazım olacaksa hele. Harda çay deysen? Ben 3-2-1 deyin de atlana. Yok gözde. Bir sen anlattın ki ha. De görüm harda çay. Böyle görsen sağ tarafa bak. Evet çık ettik. Et çay buraya bak. Götürsün. Hadi sür götür, ben seni koruyorum arkanı. Davay davay davay. Öldürsen öldürsen adamı mənlikdir. Ama gəlmə baba. Uhu, sen 683 metr, 700. Sen bazada kaldın. Piyada gələrsən. Ya min getdik. Nəfs mindi nə? Daşa getdik. Sürürüm. Mad Max, Mad Max. Ama baktı. Ay motosiklet özü getdi. Ay başka adamlar var. Səhv düşdü, səhv düşdü. Oyda. Sən öl, o qədər. Səhv düşdüyün yerə. Sən öl, o qədər adam var burada, qarışıqa kimi. Mən zırdım aranı. Zır aranı. Ən yaxşısı odur, sən öl. Yüce damat başladı qırmağı. Hara geçsən, bu tərəfdədir. Sən öl, adam loxdur məndə. Ağacın, sən düşsün, paraşütdən tüş. Tüş paraşütdən. Ne vururdun? Bir anlık gördüm lan ha. Görür məni. Bir etsə vurdum, ama can göstəricisi getmədi, göstərmədi. Sən öl. Hətta elə güllü attım da lan. Qan axdı axı, qan töküldü. Sən öl, aynadan bir qan töküldü ki sən öl. Gəl ayna yu. Gözlə. Gəl, mağa baxır bu. Sür. Sür getdi. Eyni də vurum hər ehtimala qarşı. Tüş, çatdıq. Çox, çox maraqlı yolculuq idi. Tete dur. Evdə arvad uşaq var. Tete dur. Tete dur. Arvad uşaq yanına düşdü.